Uşaqlar bizim gələcəyimizdir. Onların istəkləri və tələbatları isə bitib tükənmək bilmir. Oynamaq və əylənmək onların əsas məşğuliyyətləridir. Lakin cizgi filmləri seyr etmək hər bir uşağın ən sevdiyi məşğuliyyətdir. Balaca Murad da digər az yaşlılar kimi cizgi filmlərinin həvəskarıdır. Lakin evlərində televizor olmadığından Murad hər gün evlərinin yaxınlığındakı elektrik mağazasının vitrinində yerləşən televizorda cizgi filmlərini izləməyə gəlir. Özü də tək yox, nənəsi ilə. Gülyaz xanımın sözlərinə görə hər gün Muradın tək də ilə onu bura gətirir və onun cizgi filmlərini həvəslə seyr etməyinə təmaşa edirdi. Altı nəvəsinə tək baxan Gülyaz xanım həm də onların tərbiyəsi ilə məşğul olur. Murad deyirdi ki, nənə orda multfilm gedir. Və mən onu hər gecə aparırdım multfilmə baxırdı. Məni məcbur eləyirdi ki, gedək ora baxım, nənə. Bağlıyırdı, deyirdi ki, gedək ora. Mən də aparırdım. O baxırdı multfilmə. Sürək tərəm vaxtı, sürək qayıdıb evə gəlirdi. Hər gecə aparırdım, o mud filma baxırdı. Murad çox xoşlayır mud filmini. Televizorumuz yox idi. Ona görə də deyirdi nənə, mən parkda istəmirəm oynayım, mən bircaq mud filmə istəyirəm baxım. Mən də onu evəmi götürürdüm, ora aparırdım. Murad nanasının etirazlarına baxmayaraq, onu hər gün bu ünvanə gətirir və özü üçün düzəltdiyi kiçik oturacaqda oturaraq Maraqla cizgi filmlərini seyr etməyə başlayır. Murad salam. Salam. Necəsən? Yaxşıyam. Multfilmə baxırsan yenə? Hoşuna gəlirmi multfilmə baxmaq? E, dükanın yanında sən baxırdın multfilmə, yadındadır? Hoşvə gəlirdi orda ki multfilmə. Hansı mətim xoş gəlirdi? Hansına baxırdın? O göy paltarlı adamlar vardı. Baxırdın onlara, xoşun gəlirdi. Neçə yaşın var sənin? Neçə doğ? Neçə doğ? 7. Əmilər sənə nə hədiyyə elədi? Televizor, oncaq maşın. Xoşva geldi televizorda. Televizorda nəyə baxırsan indi? Mütləfimi. Baxırsan? Oyuncaqlarının adı bəs hansı oyuncaqları verdi sənə əmilər? Məra pəncə basının içə keçir. Bu səirlər hər gün bu formada davam edirdi. O günə qədər ki, mağaza rəhbərliyi təhlükəsizlik kameraları vasitəsilə buna diqqət yetirdi. Bir neçə günlük müşahidələrdən sonra xeyirxah şəxslər buna biganə qalmadılar və Muradə televizor hədiyyə etdilər. Digər bacı və qardaşları nəsə müxtəlif oyuncaqlar. Onların sevincinin həddi yududu yoxdur. İndi Murad artıq televizordan istifadə etməyi də bacarır. Bundan sonra Murad çizgi filmlərini evdə seyr edəcək.